Bölməniz zəhmət olmasa məlumata yaxınlaşardınız. Sizə sağ olun. Mən könüllü Ələsgərovun rayonu Gəncə Asan Xidmət Mərkəzində fəaliyyət göstərirəm. Mənimlə birgə müxtəlif peşə sahibləri olan könüllü yoldaşlarım da var. Bura gəlməyimizin səbəbi özümüzü inkişaf etdirmək və təcrübə qazanmaqdır. Burada qazandığımız təcrübənin iş həyatımızda və fərdi fəaliyyətimizdə böyük rolu olacaq. Bildiyimiz kimi, Asan Xidmət Mərkəzində hər bir peşə və ixtisas sahibi olan şəxslər könüllü olaraq fəaliyyət göstərir. Cənab Prezidentimiz İlham Əliyev xüsusi diqqət və qayğısı ilə könüllülər Azərbaycan Respublikasının Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiya üzrə Dövlət Agentliyi tabeliyində olan mərkəzlərdə əlverişli və rahat şəraitdə işləyirlər. Onlar üçün hər cür şərait yaradılıb. Onlar bu mərkəzlərdə işləyərək yeni biliklər və yeni təcrübələr əldə edirlər. Onlar da gələcəkdəki iş həyatında böyük uğurların qazanmasına təsir göstərəcəkdir. Hazırda mən Gəncə Asan Xidmət Mərkəzinin direktor müavini Atay Ələsgərova yaxınlaşıb, müxtəlif peşə sahiblərinin mərkəzdə fəaliyyəti və onlara münasibəti haqqında fikirlərini öyrənəcəm. Atay mənim salam, müxtəlif peşə sahiblərinin könüllü kimi mərkəzimizdə fəaliyyət göstərməsinə münasibətiniz necədir? Müxtəlif peşə sahiblərinin ümumiyyətlə Asan Xidmət Mərkəzlərində könüllü kimi fəaliyyət göstərməyinə münasibətim çox yaxşıdır. Çünki Asan Xidmət Mərkəzlərinin qazandığı müsbət təcrübənin digər sahələrdə tətbiq olunması üçün Asan könüllərinin burada təcrübə keçməyi çox zəruridir. Çox sağ olun, Atay müəllim. Buyurun, sizə sağ olun. Mən iqtisadçıyam. Hər gün onlarla insanın müəyyən işlərini həll etmək, insanlara faydalı olduğunu bilmək məni daha da həvəsləndirir və mənim doğru yolda olduğumu göstərir. Müəssisənin lokal şəbəkələrini yoxlayın. Mən informasiya texnologiya sistemləri mühəndisiyəm. Bugün Azərbaycanda IT sistemi çox geniş yayılmışdır. Mən də öz işimi layiqincə yerinə yetirirəm. İnsanların ailə həyatının ilk addımlarına vəsilə olmaq, onların xoşbəxt anlarının şahidi olmaq mənim peşə seçimimin doğru olduğunu göstərir. Mən peşəmi sevirəm. Xoşbəxt olun. Buyurun, maddələrlə tanış olun. Ədalətin bərqərar olması vətəndaş hüququnun təmsilçisi kimi hər bir vətəndaş qarşısında mənim vəzifə borcumdur. Xanım, təzmininiz 110.70-dir. Beyin SSP-lə müalicəni davam etdirin. Mən həkiməm. Xalqımızın həyat səviyyəsinin yaxşılaşdırılmasının bizdən asılı olduğunu bilmək, işimizdə daha da məsuliyyətli olmağı tələb edir. Mən peşəmi sevirəm. Mən Azərbaycan Respublikasının ərazi bütövlüyü üçün hər çətinliyə dözməyə hazıram. Necə ki, dövlət himnində deyildiyi kimi, səndən ötürü can verməyə cümlə hazırız. Cənab Prezidentin Asan Xidmət Mərkəzləri haqqında çıxışını efirə hazırlayıram. Mən jurnalistəm. İşimizin əsas mahiyyəti insanları məlumatlandırmaq, dünyada baş vermiş hadisələrdən və yeniliklərdən xəbərdar etmək. Hello. Hello. Willkommen zu. Ich möchte Aserbaidschan gehen. Bitte bitten Sie den Katar. Dankeschön. Mən turizm agentiyəm. Müraciət edən şəxslərin işlərini asanlaşdırmaq məni sevindirir. Gəldi. Transistorumuz, dolaqlarımız hazır. Müqavimətimiz hazır. Bir dənə qaldı lampamızın yoxlanmalı, o da görə işləyəcək. Bu da lampamız yandı. Mən elektroenergetika mütəxəssisiyəm və Azərbaycanda elektroenergetika sahəsi üzrə işlərimi davam etdirəm və çalışıram ki, yeni kəşfləri Azərbaycanın dünyaya daha da tanıdım. Asya, görəsən əsker harada qaldı? Hələ, alındı. Hələ, salındı. Mən aktrisəyəm. Onlarca, yüzlərcə, hətta minlərlə insanın qarşısında çıxış etmək, onları qısa bir müddət ərzində də olsa da, real həyatdan uzaqlaşdırıb, başqa dünyaların kəşfini çıxartmaq mənə zövq verir. Mən müəlliməm. Müəllim adı dünyadakı ən gözəl adlardan biridir.
Bu yolda hər nə qədər qarşınıza çətinlik çıxsə də, biz yenə də öz peşəmizi çox sevdik. Siz də çalışın ki, qarşınıza nə qədər çətinlik çıxsa da, yenə də öz peşənizi sevin. İstedad və bacarığı ilə ölkə daxili və beynəlxalq yarışmalarda ölkənin bayrağını dalğalandırmaq mənə qürur verir. Kərimov, məhkumun istintaq işini başladın. Mən polisəm. Məqsədimiz vətəndaşlarımızın dinç, rahat yaşamaları üçün lazım olan şəraitin yaranmasıdır. Ölkə daxili sabitliyi və təhlükəsizliyi təmin edilməsidir. Bizə olan inamın itirilməsidir. Yeni maraq dairəsində olan insanlar və boş vaxtımı faydalı keçirmək istəyi mənim rəqslə məşğul olmağıma əsas səbəbdir. İnsan ruhunun qidası olan musiqi ilə məşğuliyyətimin əsas səbəbi ətrafdakı insanların zövq almasıdır. Asan xidmət mərkəzlərində müxtəlif peşə sahiblərinin bir yerdə fəaliyyət göstərməsinin bir səbəbi var, könüllü olmaq istəyir. Buna görə də biz könüllülər deyirik.